Müğənni Türkan Vəlizadə sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. TV24 xəbər verir ki, Türkan Instagram hesabında yeni foto paylaşıb. İzləyiciləri onun yeni görünüşünü bəyənməyərək sərt şəkildə tənqid atəşinə tutublar. Belə ki, şərhlərdə Türkanın son vaxtlar çox dəyişdiyini, daha çox açıqsaçıq geyimlər geyindiyini yazıblar. Milli Hidrometeorologiya Xidmətindən TV-24-ə məlumata görə, Bakıda və Abşeron yarımadasında sabah hava dəyişkən, buludlu və əsasən yağmursuz olacaq. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-11 dərəcə isti, gündüz 15-17 dərəcə isti. Bakıda gecə 9-11 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-50% olacaq. Tip meteoroloji proqnoza gəlincə oktyobrun 9-da Abşeron yarımadasında meteoroloji halların müvəqqəti tərəddüdü gözlənir ki, bu da mətuəssis insanlar üçün əsasən əlverişlidir. Azərbaycan rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman Çək küləyi əsəcək. Havanın temperaturu gecə 10-13 dərəcə isti, gündüz 16-20 dərəcə isti. Dağlarda gecə 1 dərəcə şaxdadan 3 dərəcədək isti, gündüz 4-8 dərəcə.